Sabahınız xeyir olsun, gününüz də uğurlu olsun. Çeşkanın kimə kırlosu lazımdırsa, arxalığı varımızdır. Bax, ideal vəziyyətdə. Dubaydan gələn. Zavod. Bez kraska kimi bir şeydir, bax, bax belə. İdeal vəziyyətdə arxalıq. Arxa peredoku da üzərindədir. Kimə arxa safva lazımdırsa, bax belə. Qranatlarıdır, mostudur. Arxa bax bu kapronlardır, arxa amortizatorlarıdır. Zavodda ideal, çürüksüz, passız. Podnoşkalar da üzərindədir. Zəng eləsin, səhifədə nömrəm var. Bax, görürsüz? Bax, burada Bakıda demək olar ki, çeşkaların çoxsunda bu çürüyüb. İdeal vəziyyətdə kimə lazımdırsa, qardaşlar, arxalıq. Çeşkanı, iki dənə arxalığı var. Bax belə. Qapıları var. Sağ sol qabaq qapılar durur, arxa qapıları satılır. Çeşkanın arxa qapıları bunlar durur. Kimə lazımsa, qabaqlıqları var Çeşkanın 2-4 motorla ideal vəziyyətdə. Bunun da qabaqlığı durur. Səhifədə nömrəmiz var. Götürün 204-ün şüşə damı. Zbor vəziyyətdədir. Bax kəsilib 204 kuza. Bax şüşə dam. Kimə lazımdırsa səhifədə nömrəm var. 204-ün lükun bax belə plafonu, güzgüsü, nə bilim hər şeyi var.